Hörmətli izləyicilər, hər gün yeni xəbərlər almaq üçün videoya keçməzdən əvvəl kanalımıza abunə olaraq videonu bəyənib like etməyinizi sizlərdən xahiş edirik. Xəbər verdiyimiz kimi, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Qazaxıstan Prezidenti Qasım Jomart Tokayevə telefonla zəng edib. Ölkə TV Qafqaz İnfo-ya istinadla xəbər verir ki, İlham Əliyev son günlər Azərbaycan-Ermənistan sərhədində baş verən hadisələr barədə Qazaxıstan Prezidentini məlumatlandırıb. Bununla əlaqədar Azərbaycan Prezidenti bildirib ki, hazırda sərhədin dəqiqləşdirilməsi prosesi gedir və Ermənistan tərəfi bu prosesə qeyri-adekvat reaksiya nümayiş etdirir. Ermənistanın bununla bağlı kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına müraciət etməsi isə məsələnin beynəlmiləşdirilməsi cəhdindən başqa bir şey deyil və bu tamamilə əsassızdır. Sərhəddə hər hansı bir toqquşma baş verməyib, vəziyyət sabitdir, danışıqlar davam etdirilir.